Ceyranqaş Zakir Qaralov. Sənin qaşlarıma soxum, sənin yaşayışıma soxum. Hardasan? Ay anası erməni, ay ana vur ruhuna itəliyim. Hardasan ay Zakir? Zakir, eşidirsən məni ay Zakir? Qəhbənin balası, ay alkoqolik, ay arvadı cırıq, ay gəlinləri cırıq. Yadındadır, mən Qazaxlı Elşadı 2 dəfə qəbul elədin, haqlı saydın. Hələ bir dəfə də məni tapşırdın hara? Ali məhkəmənin apellyasiyasına. Orada bir qəhbə şəhla idi, şəlalə idi onun yanına ki, get sənin işin orada həll olunacaq. Amma Ali məhkəmənin sədri, arvadları qəhbə Ramiz Rızayev öz yerlisi, arvadı qızı Qəhbə Hacı İbrahim Nehrəmlini müdafiə elədi. Yəni ölkədə qanunlar işləmir. Zakir Qaralov, indi hansı ölkədə dincəlirsən? Qəhbə arvadınla, gəlinlərinlə, bacılarınla, ay sənin anavın ruhuna soxun. Sən niyə dincəlirsən? Məni kimi kişilərin hesabına rüşvətdən alırsan. Mənsə almışam əlimə 21-ci barmağımı Azərbaycanın yap hakimiyyətinə itəliyə gedirəm. Mənim işimdə əli olanların. Şəxsən Zakir Qaralov məni 2 dəfə qəbul eləyib və haqlı sayıb. Mən də bu günləri haqlıyam ki, Zakir Qaralovun erməni anasının ruhuna itəliyirəm. Arvadının xittəyinə, bir də gəlinlərinin əlinə verirəm. Zakir, xoş istirahətlər, qadası, peysərlər. Dalı gələcək, baxın kayf al. Yox, kayf almayın. Baxın, peysərə atın. Sizlə mən Sadə Elşad Məmmədov. Zakir, Zakir.